görməyət. Görməm şimdi. Hansı rayondasın? Mən çəkməyəm, aparlı aşk beləməm. Siz görməmiş, xəbərim yoxdur. Görməm. Hansı rayondasınız? Bakıdanam, Xırdalan. Keçən il qəsəbədəki internetin açılışında. Hansı rayondasınız? Xəzər rayon, Türkən qəsəbəsində yerləşən. Heç vaxt. Görməm, siz hansı rayondasınız? Yenəqədi rayonu. Rayonumuzda bu mən Nizami rayonunda heç vaxt görməmişəm deputatı. İstəyirsiniz görəsiniz. İstəyirdim görüm. Siz bələdiyyəyə nəzərdə tutursunuz yoxsa deputatı? Deputat. Heç vaxt görməmişəm, nə də bilmirəm. İstəyirdim görəm. Heç bir qayğısı göstərmir. Ümumiyyətlə tanımıram. Heç bir qayğısını da görməmişəm onu. Bəlkə mənim problemim olmayıb, ona müraciət etməmişəm, bu başqa məsələ. Görməmişəm. Hansı rayondansınız? Biz Axsu. İstəyirsiniz görəsiniz, yəni problemlərimiz həll olunsun. Xeyr, elə bir şükür Allah, problemimiz yoxdur. Tanıyırsınız ümumiyyətlə? Xeyr, tanımıram. Siz biləsiniz, mən Nuriyev Zakir, biləsiniz var, rayon Zəhmədabad kəndi. Bizim biləsiniz var, rayon deputatı, mən hər dəsə bir bu deputat seçkisindən qabağı görmüşəm. Hansı en kazımlı olub, biləsiniz var, rayon deputatı. Belə şəklini görmüşəm, bir axı bu deputat seçkisi neçə il bundan qabaq olub? Artısa 2 il öncə olub da bu deputat seçkisi, 3 il. Onun keçən səfərki deputat seçkisini də görmüşəm, bu səfər görməmişəm yana. Yəni probleminiz olub, probleminizi həll edib? Valla, problem deyəndə, problemlər o qədər var ki, yəni hansı problemdir bu deputat həll edəcək, nə qədər problemlər var? Yəni, rayonda olsun, məsələn, şey fərq eləməz ya, kənddə olsun, əhalinin o qədər problemi var. Amma mən yəni ki, görməm, yəni mənim elə problemim, elə bir problemim olubsa, onu deputat həll edibsə, onu mən görməmişəm. Axır zəni televizorda görmüşəm, siz yox. Tanıyırsınız? Belə yüzdən tanıyıram. Hansı rayondasınız? Aksafada. 6-cı sinifdə gördüyümdür, onu da belə uzaqdan görmüşəm. Böyük tədbir idi, məktəb üzrə aparmışdılar, onu da görmüşdüm. Tanıyırsınız? Belə üzdən belə qarşılaşı çox çətin. Üzbəz gəlsin, çətin heç bir. Bir dəfə yollar izlədim, onu bilirəm. Görməmişəm. Tanıyırsınız, adını bilirsiniz? Mən adım yox, yəni çoxdan deyil, mən adım bilmirəm hal-hazırda. Hansı rayonlarsınız? Axsu rayonu. Heç probleminizi həll edib görmüşsünüz? Yox, yəni əhalinə danışığı falan heç bir şey görməmişəm, yəni məlumatım odur.